Baxım. Aycinə baxım. Dilini çək, dilini çək. Dilini çək. Dilini çək, Səyyad. Dilini çək. Səyyad, dilini çək. Dilini çək. Bax, biri də çıxır. Gördün, qanındakı da çıxır. Dilini çək, Səyyad. İkinci dişi də çıxır. Eva, yav, cikkili. Cikkili, Səyyadın cikkili dişi. Səyyad, dişinə baxım, dişinə baxım. Dilini çox içəri, Səyyad. Dilini çox içəri, Səyyad. Dişinə baxım, dişinə. Güzəydi dişi balamın. Maşallah, maşallah. Min güzəydi balamın dişi. Dişinə baxım, dişinə baxım. Dişinə baxım, dişinə baxım. Ne? Öperim ha. Dişine bakalım. Kimi de bilir.